Salam əziz şagidlər. 5-ci sinif Azərbaycan dili də dərsliyindən səhifə 113-də yerləşən Azərbaycan qalları mətninin izahına baxacağıq bu gün. İzahdanın cəmi şəxs xatırlatdığım kimi deyim ki, əgər bu tip videolarımızın ardının gəlməyini istəyirsinizsə, yəni videolarımızın davamlı olmaqını istəyirsinizsə, kanalımıza abunə olmağı, videonu da bəyənərsinizsə bəyənməyi və paylaşmağı unutmayın ki, belə videolarımız ardıcıl şəkildə gəlsin. Siz bizə dəstək olun, biz də sizə. Demək, ə, həmsə, yəni mətndən əvvəlcə deyirəm ki, mütləq mətni oxuyun. Bu mətniz də çox vacib, həqiqətən, tariximiz cəhətdən də vacibdir. Ona görə mətni qəşəng oxuyursunuz, ondan sonra gəlin suallara baxaq. Demək, birinci sualda bizdən nə istəyir? Qara Qaxanlığının tarixi və mədəniyyəti ilə bağlı bildiklərinizi danışın. Qısa şəkildə tarixi biliklərinizdən istifadə eləyə bilərsiniz Qara Qaxanlığı haqqında. Məsələn, yaza bilərsiniz ki, 1747-ci ildə Nadir Şah efşarın ölümündən sonra Ə, Qarabağ xanlığının əsası qoyulmuşdur. Qarabağ xanlığının əsasını Cəvanşir sülaləsindən olan Pənahəli xan qoymuşdur. Pənahəli xan Cəvanşir sülaləsindən Pənahəli xan. Sonra yaza bilərsiniz ki, Pənahəli xan hakimiyyətə gəldiyi gündən bəri quruculuq işləri ilə məşğul olmuşdur. 1748-ci ildə Bayat qalasını, 51-ci ildə Şahplaq qalasının əsasını qoymuşdur. Daha sonra burada da yazıldığı kimi 53-cü ildə Şuşa qalasını təmir elətdirmişdir və Şaqal qalası məs onun adı ilə uzun müddət Pənahabad adlandırılmışdı. Daha sonra yaza bilərsiz ki, Pənahəli Xanın ölümündən sonra hakimiyyətə kim gəlir? Ə, demək, yaza bilərsiz İbrahim Xəlil Xan gəlir. İbrahim Xəlil Xanın demək, üzərinə edilən yürüüşlər, yəni Qarabağ xanlığına edilən yürüüşlərə İbrahim Xəlilxan davam gətirə bilmir və İranə gedir. Bununla da 1820-ci ildə yenxanlığı yəni İbrahim Xəlilxan xanlığı tərk etməsi nəticəsində 1822-ci ildə Qara baxanlığı ləğv olunur. 1822-ci ildə, yəni 47-dən 22-yə qədər hakimə Qara baxanlığının belə deyim yaranması və suqutudur, ləğv olunmasıdır. 47-ci ildə Pənhalıxan tərəfindən qoyulubdu. Pənhalı Pənhalıxanın vəfatından sonra İbrahim Xəlilxan hakimiyyətə gəlib ki, ondan sonra da 22-ci ildə xanlığı tərk edib İrana gedib və bu nəticəsində xanlıq ləğv olunubdur. Mədəniyyəti haqqında da, yəni qısa cümlələr yaza bilərsiz. Qara baxanlıqdır. Yaza bilərsiniz ki, Qara baxanlığında iqtisadi və siyasi, yəni belə deyim, İqtisadi və siyasi cəhətdən inkişaf etmiş bir xanlıq idi. Əhalinin məşğuliyyəti əkinçilik, maldarlıq, sənətkarlığ idi. Xalçaçılıq, toxuculuq, dulusçuluq, silah düzəltmə, misçərlik kimi sahələr burada çox inkişaf elmişdi. Qaraqayın xalçaları gözəl və incə naxışları ilə şöhrət qazanmışdı, dünya şöhrəti qazanmışdı. Belə yaza bilərsiniz. Hətta yaza bilərsiniz ki, Qaraqayın xanlığında Pənahxalı Xan dövründə zərbxana da Yəni pullar pul belə kəsilirdi. Bu da mədəniyyətə aiddir. Yəni bu cümlələrlə istifadə edib yaza bilərsiz qısa şəkildə. Yəni tarixi haqqında kim tərəfindən əsası qoyulub, kimin vaxtında suqut elib bunu yazın. Mədəniyyətində də yəni ən çox əhalinin nə ilə məşğul idi? Əkinçilikdi, maldarlıqdı. Sonra burada inşaf elib xalçaçılıq, toxuculuq, duluculuq, miskərlik, silah düzəltmə və öz xalçaları ilə dünyaca məşhur idi. Bunları yaza bilərsiz və pul qəsilirdi. Bəs salam. Yəni rahatdır. E, tarixi biliklərinizdən və ya internetdən araşdırma deyilib yaza bilərsiniz, əgər mənim yazdıklarımdan istifadə eləməsəniz də. Belə. Keçirik ikinci suala. Qalan niyə məscıraqala adlanır? Burada da oxuduğunuz kimi, xüsusən bu hissədə Dədə Qorqud filminə yada salmaq kifayətdir. Bax bu hissənə baxın. Deyir, burada Dədə Qorqud filminə yada salmaq kifayətdir. Xüsusən bu bu hissələrə nəzər salsanız görəcəksiniz niyə çıraqala adlanıb. Yaza bilərsiniz ki, yenə yəni qısa belə şəkildə yazın ki, belə deyim, Ya ətrafda yaşayan hər kəs görsün deyə bu qalanın üzərinə çıxıb çıraq yandırdıqları üçün bu qala məşçıraqqala adlandırırdı. Yəni insanlara xəbər vermək məqsədi ilə belə də yaza bilərsiniz. İnsanlara xəbər vermək məqsədi ilə qalanın ən hündür yerinə çıxıb orada çıraq yandırdıqları üçün, yəni tonqal yandırdıqları üçün Bu qala məş çıraqqala adlandırılırdı. Çünki o dövrdə ə, çıxıb orada ən hündür yerdə çıraq tonqal yandırılmışlar. İnsanları məsələn, nədir, xışdı, kötanə gedəndə, daha sonra düşmən gələndə, şənlik olanda qalanın başında çıraq yandırıb insanlara bildirmişdirlər. Yəni insanlara məlumatı qalanın başına çıxıb çıraq yandırmaqla bildirdikləri üçün məs bu qala çıraqqala adlanır. Belə. Daha sonra Keçə üçüncü suala. Şəhər qalası, çıraq qala və Pəri qalası üçün həm ortaq, həm də fərqli cəhətləri müəyyənləşdirin. Demək, hər üç qala həm Şəhər, həm çıraq qala, həm də Pəri qalası üçün ortaq fikirləri deyə bilərik ki, hər üç qala da, yəni Azərbaycanda yerləşir, ortaq cəhət budur. Azərbaycanda yerləşir və hər üç qala da müdafiə məqsədi ilə tikilibdir. Bax bunları ortaq fikir kimi yaza bilərsiniz. Faktı keçməyi yaza bilərsiz ki, Şuşa qalası Şuşada idi, Çıraq qala ə, demək Şabranda idi, Pəri qalası isə Zaqatalada yerləşirdi. Zaqatalada tikilibdi. Bunu yaza bilərsiz. Sonra yaza bilərsiz ki, ə, demək, Pəri qalasının da elə deyim, düşmən hücumu zamanı qadınlar və ə, qızlar ə, gizlədilirdi. Sonra yaza bilərsiz ki, Ə, sonra Çıraq Qalada məs xəb, insanları xəbərdar etmək üçün qalan təpəsində çıraq yandırılırdı. Şuşa Qalasında da yaza bilərsiz ki ə, hərbi müdafiə baxımından ə, belə deyim, əlverişli bir yer idi. Belə. Yəni bu cəhətləri yaza bilərsiniz. Və ya hamısına yazın ki ə, ortaq cəhət müdafiə məqsədi ilə tikilib, fərqli cəhətlərlə ərasi bir ərazidirlər. Şuşa, Şavran və Zaqatala. Qısa şəkildə də yaza bilərsiniz belə. Daha sonra 4-cü sual Həmlə sözünə yaxın mənalı sözlə əvəz edin. Həmlə sözünə yaxın mənalı söz nə deyə bilər? Hücum deyə bilər. Yaza bilərsiniz hücum. Deyək ki, mən onun həmlələrindən özümü qorudum. Yəni hücumlarından özünü qorudum. Düşmənin həmləsi ağır idi. Düşmənin yəni hücumu ağır idi. Yəni yaxın mənalı söz nədir? Hücum. Yaza bilərsiniz. Qala memarlığı ilə bağlı olan bürç sözünün mənasını izah edin. Bürç sözünün mənası? Bürç nədir? Qədim şəhər hasarının üzərində Yəni inşa edilən müşahidə və müdafiə qülləsidir. Aydındır? Belə yazın ki, qədim şəhər hasarının üzərində inşa edilən müşahidə və müdafiə qülləsidir bürc. Daha sonra keçəcəyəm aşağıdakı 6-cı suala. Aşağıda verilmiş bayatının Azərbaycan qalələri mətnindən hansı hissəsi ilə məzmun yaxınlığı vardır? Apardı Tatar məni, qul edib satar məni. Vəfalı yarım olsa axtarıb tapar məni. Yəni burada görürsüz tatarların adı çəkilib ki, tatar məni aparır, məni qula eliyib satacaq. Vəfalı yarım olsa məni tapar. Burada məzmun yaxınlığı götürə bilərik Şuşa qalası ilə. Hansı hissəsi? Baxın deyəcəm indi. Deyil ki, Şuşa qalasının nə zaman tikildiyi haqqında tək məlumat yoxdur. Və bu hissəni yaza bilərsiz. Mənbələrdə bildirilir ki, bax bu hissə. Gözləyin. Demək, mənbələrdən bilinir ki, Moğol tatarların Azərbaycanə ikinci yürüşü zamanı Bu qala dağıdılıbdı. Görürsüz, yəni tatarlar tərəfindən ziyan ə, vurulub, amma Pənahalı xan ə, artıq hakimətə, belə deyim də, bu ə, xanlığın əsasını qoyandan sonra 1753-cü ildə Şuşa qalasını bərpa edib. Yəni qala ə, tatarlar tərəfindən qala məhv edilib, dağıdılıb, amma Pənahalı xan gəlib onu deyinib tapıb. Görürsüz, yəni ə, belə deyim, təmir elətdirib. Ona görə də bu hissəsini yaza bilərsiniz. Bu hissəsinə aidd Şuşa qalasını. Sonra Şahın Erməni kəsibkarlar tərəfindən ələ keçirilməsi ilə bağlı məlumat toplayıb təqdim edir. Deməli, Şahın Erməni kəsibkarlar tərəfindən ələ keçirilməsi ilə bağlı məlumat toplayıb təqdim edəcək. E, yəqin ki, hər birinizin məlumatınız var. Yəni tarixdən də keçmisiz buları, hətta e, yəni 8 Noyabr qələbəmiz. Yəqin ki, yəni bunlar haqqında sizin məlumatınız var. Mən qısa şəkildə sizə bunu təqdim eləyəcəm. Yəni tapşırığın çərçivəsində olduğu üçün bu haqqda uzun yazmağımıza ə, məncə gərəkli deyil. Çünki biz qısa cümlələrlə lakonik şəkildə öz fikrimizi izah etməliyik. Şuşa şəhəri 1992-ci il may ayının 8-də Ermənlər tərəfindən, Erməni vəhşiləri, vandallar tərəfindən işğal edilmişdir. Şuşanın işğal nəticəsində 1860 nəfər soydaşımız, yəni Azərbaycanlı yaralanmış, onlardan 480-i həlak olmuşdur. 22 min nəfər isə öz yurdundan dədərçin düşmüşdü əsir və girov götürülmüş, yəni dihdərcin düşmək qaçqın və məcburi köçkünlər nəzərdə tutulur. Əsir və girov götürülmüş 28 ə, daha doğrusu 68 Azərbaycanlının tələb ibarədə isə bu günə qədər məlumat yoxdur. Uşağın işğal nəticəsində Azərbaycanlıların tarixizlərini silmək məqsədi ilə vandallar, yəni erməni vəhşiləri burada yerləşən mədəniyyət ocaqlarını, memarlıq abidələrini, qalaları, məktəb, muzey və s. dağıtmış və qarət etmişdilər. Təbii ki, bu belə qala bilməzdi. Bu dilbər kürşəmi 8 Noyabr 2020-ci ildə Azərbaycanın silahlı qüvvələri tərəfindən işğaldan azad edilmişdi. Yəni igid oğullarımız sayəsində işğaldan azad edilib, yenədə təbii ki, bizim torpaqlarımızın sırasına qatılmışdı. Öz torpağımız idi, sadəcə Erməni işğalı altında idi. Amma indi hal-hazırda azad şəkildə şəhərdə quruculuq işləri gedir. Nə gözəl. Demək, bu məlumatı qısa şəkildə siz yaza bilərsiniz. Daha sonra aşağıdakı verilmiş bayatıda qala sözünün mənalarına diqqət edirəm. Hansı misrada qala sözü hərəkət bildirmir? Hansı misrada qala sözünü həm isim, həm də fel kimi qəbul etmək olar? Bu qala, bizim qala. Həmişə bizim qala. Tikmədim özüm qalam. Təçdim ki, izim qala. Deyir ki, bu qala bizim qaladır. Burada 1-ci misrada qala sözü isimdir. Yəni Şuşa qalası, nə bilim, e, deyir, bizim Şuşa qalası, Qız qalası. Bax, həmin ordakı qaladır. Qısası burada isimdir. Bu qala bizim qaladır, deyir. Bu uşaq bizim uşaqdır. Bu e, müəllim bizim müəllimdir, deyir ya. Burdakı, yəni iki, iki söz kisdə təkrər olunub. Hər ikisində bu qala bizim qala. Burada hər ikisində qala nədir? İsimdir. Bunları yazacaqsa, hər ikisində isimdir. Ald bildirir, hərəkət bildirmir. Həmişə bizim qala, caş həmişə bizim qala, caş həmişə bizim ola. Qalmaq sözün kökü, a da qrammatik şəkilçi, arzu şəkili. Yazacaq ki, arzu şəklində olan feldir burada. Təçmədim özüm qalam. Qalmaq sözün kökü, bu da şəxs sonluğu. E, bu da əmr şəklində olan feldir. Təçdim ki, izim qala. Bu da yenə Demə ikinci, üçüncü və dördüncü misrada olan qala sözü feldir və hərəkət bildirir. Birinci misrada olan qala sözləri isə isimdir və ad bildirir. Aydındır? Bu cavabı yazacaqsınız. Birinci misrada işlənmiş qala sözləri isimdir və ad bildirir. 2-ci, 3-cü, 4-cü misrada işlənmiş qala sözləri isə feldir, hərəkət bildirir və feldir. Belə yazacaqsınız. Daha sonra Mətndə yer və insan adı bildirən isimləri seçin. Bu sözlərin baş hərflərinin böyük yazılmamasının səbəbini müəyyənləşdirin. Yer və insan nəyi? Yer və insan adı bildirən isimləri seçin. Gəlin baxaq mətnimizə. Baxaq. Kifayət qədər çoxdur. Gəlin öncə burdakı dil qaydasına baxaq. Dil qaydamız nədir? Ümumi və xüsusi isimlər. Eyni tipli varlıqların hər biri ümumi bir sözlə adlandırılır. Məsələn, qız, şəhər, çay, dağ, ölçü və s. Bu adlara ümumi isimlər deyilir. Hər hansı bir varlığı digər eyni tipli varlıqlardan fərqləndirmək üçün istifadə olunan ad isə xüsusi isim deyilir. Reyana, məsələn, qız çoxdur, düzdür? Biz qızları fərqləndirmək üçün onlara ad qoyuruq. Oğlanlar çox, oğlanları fərqləndirmək üçün onlara ad qoyuruq. Məsələn, Reyana, Ayteçin, nə bilim Məryəm, Mədinə meyra görürsüz yəni qızları fərqləndiririk, onlara adlar qoyuruq. Amma baxın ə, ölkələr, ölkə çoxdu, onları fərqləndiririk. Azərbaycan, Türkiyə, Pakistan. Görürsüz, yəni ölkələri fərqləndiririk biz. Gəncə, şəhərlər çoxdur. Məsələn deyirik ki, Gəncə şəhəri, Bakı şəhəri, daha sonra Təbriz şəhəri, belə Xüsusi isimlər böyük. bunlar xüsusi isimlərdir. Biz eynicislə varlıqlar, eyni cinsli varlıqlar nədir? Oğlanlar, qızlar, ölkələr, şəhərlər, kitablar, nə bilim. Yəni bunların hamısı cinsli varlıqlardır. Eynicisləndə amma biz bunları fərqləndirəndə addan istifadə olanlara, qızlara, ə, daha sonra ölkələrə, şəhərlərə verdiyimiz adların hər biri xüsusi isimlərdir. Bunlar xüsusi isimdə böyünə yazılır. Ümumi isimlər xüsusi ismə çevrilə bilər. Məsələn, aslan, aslan bilirsiz ki, heyvandır, ümumi isimdir, amma e, insan adı verilir. Oxuyan aslan var idi və insan adı aslan. Olur xüsusi isim. Sevinç, insanın sevinci deyir, onun gözündən bəlli idi. Sevinmək mənasında sevinç, düzdür? Amma biz onu qıza veririk adı. Qız adı olur sevinç. Bahar fəsli gəldi deyir. Bahar, yaz. Bu mənada ümumi isimdir, amma biz onu qadına verəndə deyirik ki, bahar gözad mənasında, düzdür? Məsələn, adi başqa sözlə də deyə bilərik ki, buna nə deyə bilərik? Çiçək sözü, çiçək görürsüz ümumi isimdir, amma biz onu qıza verə bilərik çiçək sözünün. Arzu ümumi isimdir, amma biz onu ə, insan adına verə bilərik. Xəyal ümumi isimdir, biz onu insan adına veririk. Xəyal məsələn gəldi, Xəyalməhəmməd oğlu belə deyə bilərik. Belə. İndi bizə mətnindəki yer və insan adları bildirən isimləri seçməyimizi istəyir. Daha sonra ikinci sualına da gəlinəyik, sonra çıxaq. Hə bu hərflə yazılmasının səbəbini soruşur. Yazılmasını. Gəlin seçək. Demək. Baxın, Çin sözünü ölkələrin içərisində yazacağıq Çin. Sonra Azərbaycan. Birinci yazırsız ki, ölkə, sonra insan adları. Birinci qrafikə ölkələrin altına yazacağıq Çin, Azərbaycan. Daha sonra ölkədə də yeni yer adları. Belə qrafika çəkin, göstərin qrafiki göstərim. Ə Hə. Belə bir qrafik açın dəftərlərinizdə. Belə qrafik açandan sonra burdan, oy, xəttim biraz əyri oldu, üzrlü sayın. Burdan belə bir xətt çəkəcəksiniz. Bura yazın yer adları, yer, bura da yazın insan adları, düzdür? Belə. İndi yer adlarının altından saydıqlarımı yazacaqsınız. Hansılardır? Yer adlarını. Dedi Çin, Azərbaycan, sonra Ş. Ondan sonra nədir? Qarabağ. Daha sonra. Başqa görək. Sasani, Sasanilər bilirsiniz də. Daha sonra. Eee, burada var Şabran. Şabranı yaza bilərsiz. Sonra gəldik zəkat alanı yaza bilərsiz. Çar yuxarı çardaqlar, kəndin adı da bunu da yaza bilərsiz. Belə. Daha sonra var burada ə, nə deyə bilərik? Məsələn, burada ə, Rama, Mərdəkanda yerləşən va Ab Abşeron, böyük hərfi ilə Mərdəkandır. Burada qalan adıdır, düzdür? Amma yenə yəni, orada yerləşdir üçün Mərdəkanı da yaza bilərsiniz siz. Belə. Yəni bunları yazsanız kifayətdir. Bunları yazın. İnsan adlarının altında da yazın ki, ə, Dədə Qorqud, onu yaza bilərsiz. Daha sonra Pənahəli Xan var idi burada, yuxarıda. Gördüyün hər yuxarıdan baxağ elə. Pənahəli yaza bilərsiz. Ondan sonra yaza bilərsiz. Məhəmməd Şahqa, Ağaməhəmməd Şahqacar, bunu yaza bilərsiz. Burada gəldik. Demək Dedə qorqudu dedik yazacaqsınız. Sonra nə yaza bilərik? Ürək var insandadır. Bunlar bəsdirə. Bunları yazacaqsınız. E, yəni seçdik, yazdıq. İkinci sualın da cavabı niyə görə böyük hərflə yazılıb? Yazacaqsınız ki, xüsusi isim olduqları üçün böyük hərflə yazılıb. Yəni böyük hərflə yazılmasının səbəbi xüsusi isim olmalarıdır. Aşağıdakı isimləri cümlədə əvvəlcə ümumi, sonra isə xüsusi isim kimi işlədib dəftərinizə yazın. Demək Vüsal sözünü əvvəlcə ümumi və sonra da xüsusi isim kimi e, götürəcəyik. Ümumi isim kimi necə işlədə biləririk? Vüsal sözü görüşmək, qovuşma, bir şeyə çatma deməkdir. Düzdür? Ümumi isim kimi işlədə bilərik ki, tutaq e, yazın ki, onun vüsalı e, vətəninə qovuşmaq oldu. Onun vüsalı vətəni oldu. Düzdür? Vətənin onun vüsalı vətəninin azad edilməsi idi. Belə, belə yaza bilərsiniz. Vüsal sözünü xüsusi isim kimi işlətsək də yaza bilərsiz ki, Vüsal bu gün dərsə gecikmişdi. Xanım sözünü ümumi isim kimi işlədəy. Məsələn deyirəm ki, ə, bir qadın adı deyək, deyirəm ki, Mədinə xanım bu gün yuxudan tez durmuşdu. Mədinə xanım burada xanım ümumdür. Çünki adından əvvəl xüsusi isim var, Mədinə. Belə deyirəm ki, Ə, məsələn, qadın adı kimi qız, xanım. Bu gün demək dərsdən evə tez gəlmişdi. Xanım bu gün dərsdən evə tez gəlmişdi və ya deyirsiniz ki, xanım 5-ci sinifdə oxuyur. Belə də deyə bilərsiz. Sonra Yasəmə. Yasəmən bilirsiniz, ə, ümumi isim kimi Gül adıdır, düzdürmü? Ümumi isim kimi necə istifadə edə bilərik? Cümədə. Demək xüsusi üməsim kimi istədəy, yaza bilərsiz ki, anam yasəmən gülünü sevir. Belə yaza bilərsiz. Daha sonra xüsusi isim kimi istədəy, yasəmən mənim ən yaxın rəfiqəmdir. Belə yaza bilərsiz. Bayram uşaq bayramın gəlişini bayramın gəlişinə çox sevinirdi. Uşaqlar bayramın gəlişinə çox sevinirdilər. Novruz bayramını belə yaza bilərsiz. Novruz bayramının gəlişinə çox sevinirlər. Burada bayram ümumi isimdir. Belə deyirəm ki, bayram əmi ə, uşaqlara çoxlu şəkər almışdı və ya konfet almışdı, deyə bilərsiz. Bu mənada istifadə bilərsiz və fərqli cümlələrdə də işlədəb yaza bilərsiniz. Özünüzün rəyiniz istədiyiniz kimi. Cümlələrdə altından xətt çəkilmiş hansı sözlər böyük hərflə yazılmalıdır. Şuşa qalasında tezliklə zəfər bayrağı ucalacaq. Burada zəfər, yəni hər hansı bir ə rusisim deyil, ya yəni, nəyinsə adı deyil. Ona görə zəfər kiçiklə yazılacaq. Alpinist zəfər dağ zirvələrinə məharətlə qalxır. Artıq burada insanın adı olduğu üçün ikinci cümədə böyüklə yazılacaq. Burada zəfər böyüklə olacaq. Qonşumuz bənövşə, çiçəyin qohumudur bax, bənövşə. Yəni bənövşə adında mənim qonşum var. Hətta ə, çiçək adında tanışım var. Düzdür? Deyirəm ki, qonşumuz Əhməd Ətibarım dostdur, qohumudur. Demirəm elə. Burada da bənövşəd içəkdə insan adlarıdır. Hər ikisi böyüklə yazılacaq. Vətənimizdə bənövşəd çiçəyinin 22 növü bitir. Gül adlar kimi burada kiçiklə yazılacaq. Demək, 2-də və 3-də altından xətt çəkilmiş sözlər böyüklə yazılacaq, 1-də 4-də isə kiçiklə olduğu kimi. Cəmal gedər, Cəmal qalar. Atalar sözündə altından xətt çəkmiş sözlərə diqqət edin. Həmin isimlə xüsusi isim kimi düşünülə bilərmi? Cavabınızı əsaslandırın. E Burda baxın, Camal gedər, Kamal qalar. Əslində ə, hər biri ə, belə deyim, ayrıca xüsusi isim kimi düşünülə bilər. Ayrıca, amma cümlə daxilində düşünülə bilməz, çünki Kamal burda kiçiklə yazılıb. Yaza bilərsiniz ki, cavab kimi yaza bilərsiniz ki, ə, bu sözlər cümlədən kənarda ə, xüsusi isim kimi düşünülə bilər. Cümlədə Kamal sözü kiçiy hərflə yazıldığı üçün xüsusi isim kimi düşünülə bilməz. Aydındır? Yəni burada Kəmal xüsusi isim kimi düşünməyimiz üçün böyüklə yazılmalıdı, amma burada kiçikdir. Ona görə yaza bilərsiz ki, cümlədən kənar, hə, bu cümlədən kənarda düşünə bilərik onu xüsusi isim kimi, amma verilən cümlədə Kəmal sözü kiçik hərflə yazıldığı üçün biz bu sözləri xüsusi isim kimi götürə bilmərik. Belə. Daha sonra getdik 13-cü suala. Sözləri boşluqlara uyğun olaraq böyük yoxud kiçik hərflə yazılır. Tezliklə təyyarə yerə enməlidir. kiçik hərflə yazılacaq. Günəşdən uzaqlığına görə günəş üçüncü planetdir. Hə, daha doğrusu yer üçüncü. Hə, hə, bildim, bildim, bildim. Deyirəm bunu gün. Elə dedim bura günəş yazılmalıdı. Bu iki cümləyə yer yazılmalıdı. Sonrakı iki cümləyə günəş yazılmalıdı. Daha sonrakına isə ay yazılmalıdı. Hə, yadda saxlayın. Yer, günəş və ay. Planet mənasında, səma cismi mənasında böyüklə, digər hallarda kiçiklə yazılır. Təyyarə tezliklə yerə enəcək, burada kiçik olacaq. Kiçik c ilə yazıram. Günəşdən uzaqlığına görə yer 3-cü planetdir. Burada isə yer böyüklə yazılacaq belə. Bu yer. Burada böyüklə, böyüklə yazılanların qarşısına plus qoyuram. Biz e, qızmar günəşin qızmar şuralarda çizləmək üçün çörəyə qaçdıq. Burada kiçikləndir. Bütün planetlər Günəş ətrafında fırlanır. Bax, burada Günəş böyüklə olacaq. İkinci cümlədə böyüklə yazılacaq. E, yerin gecənə pəncə təbii ki aydır. Bax, dediksim haci mənasında böyüklə olacaq burada. Ay böyükləndir. Ona görə böyüklə olduğuna görə plus qoyuram qarşısına. Qarışdırmayın. O nənəsinin bir neçə ay görmədi. Burada isə kiçiklə oldu. Demək, böyüklə oldu. Günəşdən uzaqlığına görə Yer 3-cü planetdir. Burada Yer böyüklə yazılacaq. Daha sonra bütün planetlər günəş ətrafında fırlanır. Burada günəş yazılıb böyük nə yazılacaq. Bir də e, yer e, təbii peçi aydır. Yerini yeyəcəni təbii peçi aydır. Burada ay böyüklə yazılacaq. Digərlərində isə yer, günəş və ay kiçiklə yazılacaq. Daha sonra bu qədər Azərbaycan qalalları mətninin e, izahı. Ümid edirəm ki aydın bir izah oldu. Nəysə qaranlıq qalan bir şey olsa, rəylərdə yazıp soruşa bilərsiniz. İzahımızı bəyəndiniz də, kanalımıza abunə olmağı, videolarımızı bəyənməyi və paylaşmağı unutmayın. Hələlik